Səhiyyə sahəsində sensasiya bu COVID-19 peyvəndi qan laxtalanmasına və ölümə səbəb ola bilir. AstraZeneca nümayəndələri məhkəmədə etiraf edib. İngilis və İsveçlərin ortaq əczaçılıq firması etiraf edib ki, COVID-19 peyvəndi nadir, lakin ölümcül qan laxtalanmasına səbəb olur. Bu nəhəng əczaçılıq şirkəti ağır xəstənin və inyeksiya nəticəsində dünyasını dəyişənlərin yaxınları tərəfindən açılmış məhkəmə iddiaları ilə üzləşib. Şirkət etiraf edib ki, onların istehsal etdiyi peyvənd xəstələrdə qan laxtalanmasına, həmçinin trombositlərin aşağı düşməsinə səbəb ola bilir ki, bu da bəzi hallarda sağlamlığa ziyan vura və hətta öldürə bilər. Hazırda London Ali Məhkəməsində ümumi məbləği təxminən 125 milyon dollar olan 51 məhkəmə işi gedir. İddiaçılardan biri IT mühəndisi və 2021-ci ilin aprelində peyvəndi aldıqdan sonra qan laxtalanması nəticəsində beyin zədəsi alan iki uşaq adası James Scott-dur. Qeyd edək ki, AstraZeneca COVID-19 peyvəndi ilk dəfə 2020-ci ilin dekabrında təcili istifadə üçün təsdiqlənib. Britaniya Əczaçılıq Xidməti tərəfindən tərtib edilən məlumatlara görə, koronavirus pandemiyası zamanı ölkədə AstraZeneca peyvəndi tətbiq edən 50 milyon dozadan 81 nəfəri qan laxtalanması səbəbindən həyatını itirib.